Aparıcı Ulvira Qarayeva yeni görünüşüylə görənləri təəccübləndirib. Dünyaca məşhur stilist və vizajist Anar Ağakişiyev televiziya ulduzunun imicini 180 dərəcə dəyişib. Qarayeva sadə saç düzümü və qüsursuz makyajla diqqətləri üzərinə cəmləyib. Ulvira yeni imicdə çəkilən görüntülərini sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüb. İzləyicilər aparıcının yeni görünüşünü çox bəyəndiklərini yazıblar. Qeyd edək ki, Ulvira Qarayeva YouTube-da Astar layihəsinin eyni zamanda ARB televiziyasında Günəson ictimai sosial verilişinin aparıcısı və layihə rəhbəridir.